Celoso. Bugün bildiğimiz gibi ülkemize yeni bir il, yeni bir ruzi ili daxil olur ki, onun adına Novruz bayramı. Əslində isə bahar bayramı demişik. Bu münasibətlə ister istemez hamı kimi mən də, onlar məni təbrik etdiyi kimi mən də hamının, yəni mənə bu son 3 sutka ərzində təbriklər göndərmiş bütün insanları təbrik edirəm. Həmişə evinizdən gülüş səsi gəlsin. Ruzi bərəkətiniz əskik olmasın evinizdən. Ruzinin bərəkətin pisi olmur. Yaxşısı olur həmişə. Tək ki, insan qəlbi Allahın ona verdiyi, yetirdiyi ruzini, bərəkəti, neməti qiymətləndirməyi bacarsın. Qiymətləndirməyi bacararsa, ruzisi də artar, bərəkəti də artar. Bacarmasa, qeybət çəkilər. Necə ki, bir neçə illər bacarmadıq, həqiqətən qeybət çəkildi. Bildiyiniz kimi mən dindar deyiləm. Nə də fatalist deyiləm və fatalizmdən dinlən çox-çox uzaq adamam. Amma həmişə Allahı dərk etmişəm. Allahdan qeyrilərini isə, yəni tərs fikirdə, əks fikirdə olan adamları qəbul edə bilməmişəm. Bugün indi telefonuma baxıram. Çox saylı zənglər gəlib mənə, birbaşa telefon zəngləri. Amma mən yatmış vəziyyətdə olmuşam. Bugünkü hava məni xeyli belə halsızlaşdı deyə bir balaca yatabilmişəm günüz. İndi baxıram ki, telefonlara cavab verə bilməmişəm. Təbii ki, o adamlar məni eşidirlər. Üzürlü hesab edəsinlər. Elə bilməsinlər ki, mən onların telefon zənglərinə cavab verməkdən imtina eləmişəm. Qətiyyən elə deyil. Hamınıza bir-bir zəng eləyib cavablar verməkdən, bax belə hamıya birlikdə müraciət eləməyi daha münasib bildim. Zəng edənlərin böyük əksəriyyətinin məqsədi bilirəm ki, Novruz təbriki ilə əlaqədardır. Hesab edin ki, təbrik etmişsiniz, mən də qarşılıqlı olaraq sizi təbrik edirəm. Eyni zamanda nömrənin birini tanıdım. Ki, hansı nömrədir, kimin nömrəsidir? Onu da təbrik edirəm. Qətiyyən fikir eləməsin ki, güya nömrəsini tanıyıb götürməmişəm, cavab verməmişəm. Qətiyyən elə deyil. Məni blokda saxlayan adamlardan biridir. Yəqin hesab eləyib ki, bayram günüdür də, barışsa yaxşıdır. Mən heç kimdən heç vaxt küsülü olmamışam. Küsülü olmaq kişi adəti deyil. Bunu Allah Teala yaradan gündən qismət eləyib küsülü olmağı arvadlara, kişilərə yox, kişi küsülü olmur. Kişi olar ki, fikirləri düz gəlməsin, əks fikirli olsun. Bu o demək deyil ki, küsülü qalacaq. Kişi küsülü qalmır. Mənim heç kimdən küsülüyüm yoxdur. Bilirəm ki, bayram təbrikimi göndərmək istəyirdi. Sağ olsun, çox sağ olsun. Mən də onun bayramını təbrik edirəm, evini, ailəsini, balalarını təbrik edirəm, özünü təbrik edirəm. Allah ömür, uzun ömür versin. Amma hesab edirəm ki, bizi yaradan Allah haqqı hərdən oturub tək öz-özünə fikirləşir ki,
Ayə, bu Cəmalı mən 30 ildir tanıyıram. Özlə ilk tanışdığımız dustaqxanadan başlayıb. Düz 30 ildir. 29 ildir. Bu elə həmin xasiyyətdə adamdır. Bəli, mən dəyişməmişəm. Həmin xasiyyətdə qalmışam. Və o özü də çox güman oturub fikirləşində deyir ki, valla onun dediyinə əvvəl-əvvəl razılaşmırıq. Amma qısa bir müddət keçir, görürük ki, dedikləri düz olub. Düz büdüb və düz çıxır ortaya ki, bəli, o kişi dediyi kimi oldu nəticə. Nəticəni, atılan adımın nəticəsini əvvəlcədən görməyi, dərk etməyi və o addımı atmaqdan çəkindirməyi o yaradan Allah haqqı Allah Taala hamıya qismət eləmir, bütün bəndələrinə qismət eləmir. Bunu tək-tək bəndələrinə qismət eləyir. Və o qismətin özü də Allahın verdiyi böyük bir nemətdir. Bax, Allahın sənə verdiyi həmin nemətdən Allahın digər bəndələri üçün də pay ayırmağı bacar. Mən bu buyruğa əməl eləyirəm. Ayrı bir məqsədim yoxdur. Allah mənə verib o neməti. Mən görürəm ki, bu addımı biz atsaq, hal-hazır ki, narazı qaldığımız güzaranımızdan daha ağır güzarana, daha ağır şəraitə, daha ağır vəziyyətə düşə biləcəyik və düşəcəyimiz həmin vəziyyətdən çıxa biləcəyimiz dərinələr boyu uzanacaq. Necə ki, bugünə kimi 30 ildir Qarabağ məsələsi uzana-uzana gedir. Baxıram, Allah hamının canını sağ eləsin. O xaricdən danışan ekranlara və ülke daxilində yaşamaqla həmin ekranlardan çıxıb danışan vətəndaşlarımıza fərqli fikirlərdə olanlar da var. Lakin elə bax, bir yarım saat əvvəl mən baxırdım Qurban Məmmədovun ekranına. İki şəxs gördüm. Biri şəxsən üzbəüz tanımasam da dəfələrlə deməli telefon əlaqəsi saxladığım, dəfələrlə internet şəbəkələrdə o şəxsi hissələrdə yazışdığım insanlardan biri dedi, Qarabağdı dərginidir. Birini isə uzun illərdir tanıyıram, amma şəxsi tanışlığım yoxdur. İlmdi, sabahdı, dünya görüşdü, hətta xarici ölkələrdə işləmiş, beynəlxalq mükafatlar almış, əslən Bakılı olan jurnalistdir. Tez onun həyatını öyrənmək üçün, tam xatırlamağım üçün ensiklopediyada araşdırdım və tapdım ki, hətta bir neçə il bundan əvvəl vətənə xəyanətdə ittihamlandırılaraq həbsdə olunub, lakin həbsdən tez azad edilib. Söhbət Rauf Mirqədirovdan gedir. Onun arqumentləri doğrudan da real arqumentlərdir. O insan
reallığı qoyurdu ortaya ki, Qarabağ məsələsində real durum budur. Və mən də onun dediklərini həmişə demişəm. Eyni ilə mənim dediyim kimi deyir, lakin axırını gətirir, verilən suala cavab olaraq, ona verilən suala cavab olaraq söykəyir yenə qərbə. Bir fikirlərimizdə üst-üstə düşməyən, düz gəlməyən hal onun qərbə stavka etməsi halıdır. Mən dəfələrlə demişəm, qərbin şərqə verdiyi demokratiya gözümüz qarşısında olan NATO-nun şərq ölkələrinə verdiyi demokratiya qədərdir. Bundan artıq deyil və ola da bilməyəcək. İndi neçə il ola bilməyəcək, onu gələcək göstərər. Bugünə olan faktiki hal budur. Bundan digəri yoxdur. Rauf Mirqədirovun həmin arqumentlərinə qarşı razılaşmayan ekran sahibi və iştirakçı digər şəxs ilə sözlərindən bu çıxır ki, yox, nə olsun, Rusiya var deyə, o biri devlətlər var deyə biz Qarabağımızı istəməməliyik. İstəməliyik. Təbii ki, istəməliyik. İstəməyin də yolu var. Dəmir, beton və raketin dağıda bilmədiyi bir divara kəllə tullamaq heç də milli qəhrəmanlıq deyil. O divara kəllə vurmaq deyən adamda kəllə yoxdur. Kəllə yoxdur. O adam qanmalıdır ki, raketin, mərminin dağıtmağa gücü çatmadığı bir dəmir beton divarı, bir istehkamı insan kəllə ilə vurub dağıda bilməyəcək. Əksinə, bu kəllərsi ora dəyən kimi, ölü qurbağa kimi şapıltı ilə qayda düşəcək o divarın dibinə. İndi onu orada qoymaq olmaz axı. Bizim də axı o. İndi məcburuz sürünə-sürünə bir zülümlə gedək bu gücümüzün bu bədəsində. Onun o meydin oradan götürək o divarın dibindən. Hələ bilmək olmaz, o difara tərəf sürünəndə də neçəmiz şikəst olacaq. Gətirək, dəfn eləyək. Xeyrimiz nə oldu burada? Xeyrimiz heç bir şey olmadı. Əksinə, başımız qatışdı, zərərimiz oldu. Mövcud hazırki durumda Qarabağ məsələsində zor yoxdur. Zor göstərsək, zora düşəcəyik və ayağa qalxmağa heyimiz qalmayacaq. Azərbaycan, təkrar eləyirəm, viranəliyə dönəcək. Hərçəndi Rauf Mirqədirov mən dediyim qaydada demədi. O yalnız Rusiya faktorunun üzərində dayandı. Mənsə təkcə Rusiya faktoru üzərində yox. Qonşu, maraqlı, məngənə rolunu oynayan Azərbaycan üçün hər iki devlət və qərbdəki və şərqdən Pakistan devlətini də nəzərə tuturam. Ki, beləliklə təkcə Azərbaycan yox,
region bütövlükdə o da alova bürünəcək. Bu heç kəsi qorxuzmaq üçün deyil. Heç kəsi. Oturub Facebookda və ya xud nə bilim, nə bookda boş-boş yazmağa nə var ki? Yaz da, vur klaviaturanı, Allaha şükür, mənim barmağım kimi şikəst öyle barmaqları. Otur bütün günü yadanı şey yaz. Bununla Qarabağ alınır və üstə gəl. Deyirik ki, bir qız, adı nə idi onu unutdum. Bu yaxınlarda götürüb demişdi ki, Allah rəhmət eləsin. Mübariz İbrahimovu milli qəhrəman saymıram. Hesab etmirəm. Adət dünyanı dağıtdıq bu ekranları, ondan sonra nə bilim Facebookda da yazmağa yer qalmadı. Dağıdırdı ki, tutulmalıdır. Vətən xainidir. Anası ermənidir. Dayısı nə bilim kimdir, kimdir, kimdir. Yadınızda var, mən yazdım ki, ay cəmaat, oturun siz Allah yerinizdə işinizi görüb. O bir insandır. Onun söylədiyi o ifadədə hər hansı bir hüquqa zidd əməl yoxdur. Onun hüquqi məsuliyyəti yaranmır. Orada təhqir yoxdur. Və siz o özün lezvalayanlar ki, məhkəməyə verəcəyik. Və siz bu məsələdə prosessual hüquq sahibliyinə malik olan iddiaçı deyilsiniz. Onu məhkəmə qəbul etməz, qaytaracaq geri. Səhər gördüm bir hansısa bir advokat vəkil peyda olub. Nə bilim, götürüblər, veriblər Xətai məhkəməsinə. Xətai məhkəməsində haqlı və əsaslı olaraq qaytardı tulladı üstələrinə. Bu dəfə ondan bir apellasiya şikayəti verdilər. Bu dəfə daha da qoyma apellasiya vermişik. Axırın nə oldu? Hə, o qızın adı yadıma düşdü. Nərmin. Familiyasını soyadını unutdum. Cavan uşaqdı. Əvvəllər deyirdilər psixoloqdu güya. Sonra da yazdılar ki, yox, universitet tələbəsidir. Bax, bu məsələni danışıram. Yadıma bir insanla düşdü. Bəlkə də məni dinləyir özü. Bəlkə də dinləmir, sonra dinləyəcək. O, xanımın da adı Nərmənidir. O da cavan insandır. O da bir xeyli müddət mənimlə yazışırdı. Çox sabahlı uşaqdı. Yəni, hüquqi sabahlı. Yeri gəlmiş ya. Özünün deməsinə görə o hüquqşünasıdır. Və hətta devlət qulluğu imtihanı da vermişdi. Və inanırdım onun hüquqşünas olmasına. Niyə? Ona görə ki, saatlarla sutkanın müxtəlif vaxtlarında mənə inboxa suallar verirdi və baxırdım ki, verdiyi sualların hamısı konstitusiya hüququndandır. Konstitusiya hüququ ana yasadır. Bütün qanunlar özünün mənbəyini oradan götürür. O hüquq hüququn daha ağır sahəsidir və görürdüm ki, özdə çox maraqlı suallar verir konstitusiyadan və dərhal hiss etdim ki, bu xanım balamızda separat mail var. Soruşdum, danmadı məndən. Dedi ki, atam
talışdı. Anam Rusdu. Biz ondan uzun müddət yazışdıq. Və nəhayət ki, mən belə də o insana çatdıra bildim ki, bax, təsəvvürünə gətir, kişi bir ölkəyik və bu ölkədə nə qədər qarışıq nigahdan ailələr yaranıb. Təsəvvürünə gətirirsən, millətlər arası münaqişə nəyə gətirib çıxarda bilər? Və nəhayət sonda o mənlə razılaşdı ki, sən doğrudan da müdrik insansan və çox uzaq görən insansan, sən düz deyirsən. Milli separatizm qorxulu haldır, milli düşmənçilik qorxulu haldır. Milli düşmənçilik ailələr, evlər, devlətlər viran qoyur, insanları bədbəxt edir. Və mən çox sevindim ki, bir insanı, gənc bir insanı o meyllərdən kənarlaşdıra, uzaqlaşdıra bildim. Düzdür, son zamanlar görünür, başı qarışıqdır, az-az yazışırıq. Amma bir neçə gün bundan əvvəl baxdım inboxa ki, mənə salam yazın, mən də əleykə salam yazdım. Əgər sən insansansa, əgər sən öz millətini sevirsənsə, digər millətlərin hörmətini saxlamalısan. Özünü digər millətlər qarşısında elə aparmalısan ki, o millətlərdə sənin millətinə qarşı mənsub olduğun xalqa qarşı rəğbət yaransın. Kin, küdurət, nifrət yaranmasın. Niyə çəkdim bu misalı? Ona görə çəkirəm ki, maraqlı və aparıcı hegemon devlətlər həmişə, bax, dediyim bu həssas məsələdən sui-istifadə eləyib, ölkələri qatıb qarışdırıb və bununla da öz niyyətlərini həyata keçirdə bilirlər. Ona görə deyirəm. Yoxsa mən də hamı kimi bir cana borçluyam, bir can borçluyam Allah. Elə deyərəm, gedək, ölək, döyüşək, ölək. Yox, görürsünüz, mən elə demirəm heç vaxt. Mən deyirəm, biz 90-cı illərin ilk illərində uduzmuşuq, fürsəti fövtə vermişik, gecdi. O döyüş dediyiniz, o haray saldığımız o vaxtlar mümkün idi. İndi mümkün deyil. BMT tərkibində bildiyimiz kimi çox devlətlər var onun üzvü olan, amma dünyanın aparıcı devlətləri, hegemon devlətləri 7-8 devlətdir. ATƏT-in üzv ölkələrindən, yəni Minsk qrupundan görün hansı ölkələrdir? Rusiyadır, Fransadır. Diqqət edin, hansı ölkələrdir? O ölkələrin hansı biri Azərbaycanın tərəfini saxlayır? Heç bir. ATƏT ölkələrin, üzvü olan ölkələrin heç biri Azərbaycanın tərəfini saxlamır. Yalnız bir söz deyirlər. Status quo və sülh. İnsanlarınızı, yəni xalqları, erməni xalqı ilə Azərbaycan xalqını sülhə hazırlayın. Yalnız bunu deyirmiş şəhildir. Dünya deyir bunu. Amma hansısa bir dana otaran uşaq dirənib ki, yox, mən onu qeyrətimə sığışmaram. Sülhə də
Qeyrətinə sığışdırmamısansa, bəs 30 ildə nətər yaşamısan elə yalandan ya Qarabağ, ya ölüm bağıra-bağıra. Amma bu 30 ildə nə Qarabağı əldə eləyə bilmirsən, nə də ölüb getməmirsən. Həzrət Abbasın adına qurban deyirmiş, cöngüyə oxşuyursan. Nə qədər insana deyilməlidir ki, ay uşaq, indiki zaman tələb edir ki,